əziz dostlar, Azərbaycanın ən gözəl, Azərbaycanın ən maraqlı, ən ecazkar, sünkar yerlərindən biri olan, ən sünkar yerlərindən biri olan, Hardıyam, Mingəçevirdə Kürsa üzərində, Targovu ərazisində prank çəkirik. İnşallah ki, layiqincə yerinə yetirərik. Kanala abunə olmağı, yorum yazmağı, bəyənməyi unutmayın. İnstagramdan bizi izləmək istəsəz, aşağıdakı İnstagramdan bizləri izləyə bilərsiniz. Fərid prank burada, Soli burada, Medişka da burada olacaq. Tema da olur ki, yolda getdiyimiz yerdə, yəni xanım getdiyi yerdə kim tanımadığı birinin qoluna girir. Nəsə, çox uzatmadan keçək videoya. Bizdə aşk mexani, aşk bitdi mi, no funny. No panic.
Thank you.